Ukraynanın Donetsk vilayətində naməlum şəxslərin hərbi hissəyə hücumu zamanı 3 nəfər ölüb, 13 nəfər isə yaralanıb. Bu barədə Associated Press agentliyi Ukraynanın Daxili İşlər Naziri Arsen Avakova istinadən məlumat verib. Avakovun bildirdiyinə görə hərbçilər hərbi hissəyə hücum edən Rusiya yönümlü separatçılara atəş açıblar. Hücum edənlərdən 63 nəfər saxlanılıb, ölənlər arasında Ukrayna təhlükəsizlik qüvvələrinin əməkdaşları yoxdur. Hazırda Ukraynanın təhlükəsizlik xidməti Mariupolda baş verənləri izləyir. Donetsk vilayətinin digər şəhərlərində də vəziyyət gərgin olaraq qalır. Donetsk şəhərində inzibati binaların önündə etiraz aksiyası keçirən Rusiya yönümlü separatçılar ölkənin güc strukturlarının keçirdiyi əməliyyata qarşı şüarlar səsləndiriblər. Donetskın Slavyan şəhərində də regional inzibati binalar hələ də separatçıların əlindədir. Kiyev administrasiyası bizə qulaq asmalıdır. Onlar bir şey etməli və tədbirlər görməlidirlər ki, bu qan tökülməsinə son qoyulsun. Aksiya iştirakçıları Ukraynanın müvəqqəti prezidenti Aleksandr Turchinovun separatçılara qarşı antiterror əməliyyat adlandırdığı əməliyyatı uğursuz bir cəhd hesab ediblər.